Sara əslində neçə vaxtı oxuyur? Çoxdan oxuyur. Yəni rəhmin yanında artıq məşqləri də başlamışdın, hətta rəhmi o yolları artıq göstərmişdin. Bəli, 4 ildir. 4 ildir, bəli. Yaxşı, biz niyə böyle Zaranı belə gündəmdə görə bilmirik? Əslində, demək, rəhmətə getməmişdən 2 gün sonra biz klipimizi çəkib, oktyabrda artıq efirlərə sezonu başlayırdıq ki, təzə mövsümə başlayırdıq və qonşu kanallardan, sizin kanallarınızdan birinci və axırıncı da çıxdığı sizin kanalı olub, rəhmət deyin. Ondan sonra fikirləşirdik ki, artıq uca kanallara çıxışa gedək. Nəysə, 2 gün öncə rəhmətə getdiyi üçün klipin nə çəkiləcəyini bilmirdim. Yəni, hər şey natamam qaldı da. Natamam qaldı. Yəni, mənim həyatımda çox şey yarım qaldı da. Düzdür, çox şeyləri bilirdim. Sadəcə, bu klipi çəkiləcəksə, bu klipin məlumatını vermirdi özümdə. Çəkərəm, görərsən. Gedirsən, sürprizlə qarşılaşırsan. Belə bir xasiyyətli, xarakterli insan idi. Ona görə də klip mən istədiyi tərzdə olmasa da, Əsas odur ki, onu o layihəni başa çatdırdım. O layihəni başa çatdırdım, bəli.